Gel gel tabii. Ölkədə koronavirusa yoluxanların sayı artdıqca sərt karantin tədbirləri yenidən işə düşür. Bir neçə bölgədə artıq karantin tədbirlərinə başlanılıb. 15 oktyabr saat 00:00-dan etibarən Qubaya da məhdudiyyətlər tətbiq olunub. Quba şəhəri, Zərdabi qəsəbəsi və Rustov kəndi ərazisində tədbir yolunda məhdudlaşdırmə tədbirləri ilə əlaqədar həmin ərazidə giriş çıxışlarında postlar quraşdırılıb, hərəkətə tam nəzarət yetirilir. Eləcə də polis əməkdaşları tərəfindən bu ərazidə yaşayan sakinlərlə profilaktik söhbətlər aparılır, tədbir yolunan qaydalar barədə geniş məlumatlar verilir. Həmin ərazilərdə yaşayan sakinlərdən tələb və tövsiyələrimiz də ondan ibarətdir ki, tədbir yolunan qaydaları anlayışla qəbul edərək ciddi riayət etsinlər. Sabirabad və rayonun Cavad, Türkədi, Qalağayın, Kürkəndi kəndlərinə, Şəki şəhəri və Kişkəndinin girişlərində postlar quraşdırılıb. Xüsusi nəqliyyat vasitələri yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla digər nəqliyyat vasitələrinin giriş-çıxışı məhdudlaşdırılıb. Gücləndirilmiş iş rejimində çalışan polis və daxili qoşunların əməkdaşları karantin qaydalarına əməl olunmasına nəzarət edirlər. Sosial məsafənin gözlənilməsi, tibbi maskadan istifadə edilməsinə dair vətəndaşlara xəbərdarlıq edilib. Qaydaları pozan şəxslər barəsində qanuna müvafiq tədbirlər görüləcək. Karantin rejiminin tətbiq olunduğu ərazilərdə fəaliyyət göstərən kafe, restoran və digər ictimai yaşayış müəssisələri 21:00-dək çalışacaq. Vəziyyətin gözlənilmədən dəyişdiyini deyən mütəxəssislər həyəcan təbili çalır. Mən hesab edirəm ki, vacib bir addımdır. Çünki biz arxa cəbhədəyik və burada bu infeksiyanın belə tüğyan olmasına yol vermək olmaz. Təbii ki, ön cəbhədə də karantin üçün ön və arxa cəbhə yoxdur. Bu, yəni, ya, hərbi mənada mən deyirəm. Və karantin davranışlarını riayət etmək qapalı mühitdə çox sərt olmalıdır. İctimai nəqliyyatda bu gözlənilmir, çox kobud şəkildə pozulur, marketlərdə pozulur. Girəndə bəzən nəzarətçilər tələb edirlər, içəri girən adam burnunu açır, ya maskanın çənəsinə çəkir, başlayır, o dərzaq axtarmağa və s. Və bir belə xəstə adamın orada olması yetərlidir ki, həmin infeksiya kondisionerindən bütün otağa yayılsın. Mən hesab edirəm ki, operativ qərargah bu ilə bağlı ciddi tədbirlər görməlidir. İctimai nəqliyyatda, qapalı mühitdə, karantin davranışlarının gözlənilməsindən bağlı çox sərt tədbirlər olunmalıdır. Nazirlər Kabinetinin qərarına əsasən digər şəhər və bölgələrdə Gəncə, Mingəçevir, Yevlax, Lənkəran, Şirvan, Göygöl və Samuxda 17 oktyabr saat 00:00-dan 19 oktyabr saat 06:00-dək, 24 oktyabr saat 00:00-dan 26 oktyabr saat 06:00-dək, 31 oktyabr saat 00:00-dan 2 noyabr saat 06:00-dək ictimai nəqliyyatın da hərəkəti məhdudlaşdırılıb.